biləcəyin əsasında keyfiyyətli təhsil durur. Hər bir insan aldığı təhsilin səviyyəsindən, keyfiyyətindən əmin olmaq istəyir. Buna görə abituriyentlərin qarşısında duran ən mühüm məsələlərdən biri də düzgün ali məktəbi seçməkdir. Bu fəzula, təhsil sahəsindəki özəlliklərinə görə fərqlənən universitetlər həmişə abituriyentlərin əsas diqqət mərkəzində olub. Fəaliyyət göstərdiyi 17 il ərzində kifayət qədər nüfus toplamış Qafqaz Universiteti belə təhsil ocaqlardan biridir. Elə 12 nəfər prezident təqaüdçüsünün məhz bu universiteti seçməsi də təsadüfi deyil. Yılında kurulan üniversitemiz özellikle bu Hırdalan mevkiindeki kampüsüne geçtikten sonra modern avadanlıklar ve teknolojinin kullanılmasıyla beraber bir Avrupa mekanına çevrilmiştir. Tabii bizim en büyük zenginliğimiz profesör muallim heyetidir. Bu profesör muallim heyeti dünyayı bilen insanlardan oluşmuş. Pek çoğu 80%'inden daha fazlası yurt dışında, Türkiye'de, Avrupa'da veya Amerika'da eğitim görmüşler. Dünyayı bilen insanlar oldukları için de gelen her öğrenci burada özel statüde değerlendirilir ve her öğrencinin daha sonra geleceği hakkında karar verilir. Nedir? Bazı öğrenciler vardır, çok aktiftir. Bunların Avrupa'da veya Amerika'da magister yapmasının faydalı olacağı düşünülür. Bu tabii bu gelişmeler, buradaki yenilikler, buradaki perspektifler bütün Azerbaycan camiası içinde bilindiği için özellikle son yıllarda giderek artan bir sayıda prezident tekayüklü öğrencilerin tercihini görmekteyiz. Yaklaşık üniversitemizde 30 civarında prezident tekayüklü öğrenci olmakta ve son yılda da 12 öğrenci bizi tercih etmiş durumdadır. Biz ümit ediyoruz ki gelecekte bu öğrencilerimiz dünya miktarı, dünyada sözü geçen, sözü dinlenen insanlar olarak yetiştirmeye kararlıyız ve bu da Azerbaycan'ın inkişaf etmesi demektir. Rəna Axundlu bitirdiği məktəb Sumqayıt şəhərin Texniki və Təbiət Elmləri Liseyi, daxil olduğu Ali Məktəb, Qafqaz Universiteti. Topladığı bal 695. Oxuyarkən Rəna hüquqşünas olmaq istəyib. Lakin riyaziyyat fənninə marağı daha güclü olduğundan bu sahə ilə bağlı ixtisasa yiyələnmək istəyib. İxtisasçı olmağa qərar verən Rəna təhsil almaq üçün Qafqaz Universitetini seçib. Hüquqşünas olmaq istəyirdim, lakin sonralar riyaziyyat fənnini, tarix fənnindən daha çox sevdiyimə görə iqtisadiyyat sahəsini seçdim. Əvvəlcədən universitet seçimini etməmişdim və aldığım məlumatlara görə Qafqaz Universiteti müasir tələblərə cavab verən təhsil sisteminə malikdir və eyni zamanda ingilis dilinə daha çox üstünlük verir. Ona görə də mən Qafqaz Universiteti seçimini etdim və təhsil müddəti ərzində seçimdə yanılmadığımın bir daha şahidi oluram. Hazırlıq vaxtı ən böyük dəstəyi orta məktəb müəllimlərindən aldığını deyir. Müəllimlərinin əməyini yüksək qiymətləndirən Rəna onlara təşəkkür etməyi də unutmadı. Mən
Mənə elə gəlir ki, yaxşı təhsilin əsası ibtidai sinifdən qoyulur və bu cəhətdən mənim ibtidai sinif müəlliminin əvəzsiz rolu olmuşdur. Eyni zamanda bitirdiyim texniki və təbiət elmləri liseyinin direktoru başda Minarə müəllimə olmaqla bütün müəllim heyətinin və hazırlıq müəllimlərinin böyük dəstəyi olmuşdur və fürsətdən istifadə edib onların hər birinə təşəkkür bildirirəm. Hazırda prezident təqaüdü ilə təhsil alan Rəna etiraf edir ki, yüksək bal toplayacağına həmişə inanıb. Təqaüdçü tələbə bu örnək uğurunu davam etdirmək, gələcəkdə də yaşıdlarına nümunə olmaq arzusundadır. Mən də qəbul imtahanlarına hazırlaşdığım müddətdə sınav imtahanlarından topladığım nəticələrə görə prezident təqaüdçü sualına layiq görəcəyimə inanırdım. Və prezident təqaüdü tələbənin təhsilə həvəsləndirməklə yanaşı, eyni zamanda maddi cəhətdən köməyimə çatır. Tələbənin təkcə dərslərə deyil, eyni zamanda başqa sahələrdə də məsuliyyəti artır və bu cəhətdən mən bütün işlərimdə məsuliyyətli olmağımla başqalarına örnək olmağa çalışıram. Rəna bizim üniversitədə Qafqazda birinci kurs tələbəsidir və bizim birinci kurs tələbələrindən daha çox dil öyrətməyə çalışırıq və ingilisini daha çox üstünlük veririk. Çox çalışan və sinifdən ki, ən fəal bir şəkildə iştirak edən tələbələrlə tanıyıram. Bir də o tələbələrə baxaraq da onun çatına çalışırlar və sinifdə bir rəqabət yaranır. Və bu atmosferdə işləmək də mənim üçün, mən çox zəif verir, yəni çox şuna gedir. Mənə baxıram ki, o tələbələr də, yəni ki, rəan səviyyəsinə çatmaq istəyirlər, onun kimi müvəffəqiyyətli olmaq istəyirlər. Onlardan ki, görmüşəm ki, öz sinif yoldaşlarına da lazım olanda kümək verməyə çalışır və onlar da öz məqsədlərə çatsın deyə onlar əlinə gəlmək eləməyə çalışır. İstərdim ki, Rəna doğrudan da bütün məqsədlərdən çatsın, isə hər şeyin həyatda uğurla əldə etsin və qarşısını qoyduğun hər məqsədə müvəffəqiyyətlə ki, yol davam etsin və doğrudan da ki, məncə, fikrimcə istəyən hər şey eləyə bilən bir tələbədir. İstəyən mənə olsun. Yəni, həmişə mən hər tələbə deyirəm ki, nəyə çalışsanız, nəyə çox bir müstəsəniz, o qədər ki, tez və müvəffəqiyyətli bir şəkildə mənə olarsınız. Rəmanın gələcəyinə dair ümidlər çoxdur. Ali təhsilini başa vurduqdan sonra ixtisası üzrə savadlı mütəxəssis kimi yetişərək xalqına xidmət etmək onun ən böyük arzularından biridir. Azərbaycan müstəqilliyi əldə etdikdən sonra aparılan düzgün islahatlar nəticəsində iqtisadiyyatımız dünya iqtisadiyyatının bir hissəsinə çevrilmişdir. Və Azərbaycanda bütün sahələrin iqtisadiyyat əsasında qurulduğunu nəzərə alaraq düşünürəm ki, Azərbaycanın ixtisaslı iqtisadçılara böyük ehtiyacı var və arzum budur ki, təhsilimi uğurla başa vurub ixtisaslı kadr olaraq bu sahədə ölkəmə lazımlı olum. Ülkər Zayidova bitirdiyi məktəb Sumqayıt şəhəri 21 saylı orta məktəb. Daxil olduğu Ali Məktəb, Qafqaz Universiteti. Topladığı bal 670. Ülkər tərcümə ixtisası üzrə təhsil alır. İngilis dilinin bütün dünyada nüfuzu onun bu dilə marağının artmasına səbəb olub. Bu fakültəni seçənə qədər bir ay çox düşündüm və bir neçə fakültələr arasında seçim etməli oldum. Tərcüməni ona görə seçdim ki, dili marağım olduğundan, eyni zamanda hal-hazırda ingilis dilinin dünya dili olduğundan, beynəlxalq dili olduğundan bu dilə daha mükəmməl şəkildə bir yiyələnmək və bu sənətin sahibi olmaq üçün tərcümə fakültəsini seçdim. Ülkər hal-hazırda biz universitetimizin pedagoji fakültəsinin əzindəki tərcümə ingilis dili üzrə bölməsində təhsilini davam etdirir. Müəllimlərin müşahidələri və onun dərsdəki nailiyyətləri göstərir ki, Ülkər gələcəkdə bacarıqlı
tərcüməçi kimi yetişmək potensialına malikdir. Ümumiyyətlə, prezident təqaüdünə layiq görülmüş gənclərimiz həqiqətən də Azərbaycanımızın bugün böyük ehtiyac duyduğu kadrların yetişməsində xüsusi yer tutacaqdır və mən inanıram ki, universitetimizdə bu tələbələrə göstərilən diqqət və qayğı, eyni zamanda tədris prosesinin yüksək səviyyədə təşkil edilməsi bunların bacarıqlı, istedadlı mütəxəssis kimi yetişməsində böyük rol oynayacaqdır. Mənim ölkərə arzum bundan ibarətdir ki, o hal-hazırda onun üçün yaradılmış imkanlardan səmərəli istifadə etsin, dövlətimizin, dövlət başçımızın, möhtərəm prezidentimizin gənclərə olan qayğısından səmərəli istifadə edərək gələcəyi üçün yüksək səviyyəli kadr kimi yetişmək sahəsində üzərinə düşən vəzifəni layiqlə yerinə yetirsin. Bundan başqa şübhəsiz ki, sadəcə ingilis, alman, ingilis, Azərbaycan dillərini mükəmməl şəkildə mənimsəməklə kifayətlənməməli. Eyni zamanda həmin bölmədə tədris olunan ikinci xarici dil kimi öyrənəcəyi alman dilini də yüksək səviyyədə mənimsəməsini arzu edərdim. Mən bütün prezident təqaüdçilərimizə, o cümlədən ölkərə bu əldə etdiyi nailiyyətləri bundan sonra da davam etdirməsini arzu edir və gələcəkdə onu kamil bir mütəxəssis görmək istəyimi dilə gətirir. Hazırlıq vaxtı öz əzmi, çalışqanlığı ilə yoldaşlarından seçilib. Bu cəhəti başqalarında ona qarşı qibdə hissi oyatsa da, mehriban dostlar da qazandırıb. Ən yaxın rəfiqəsi Günel ilə hazırlıq vaxtı tanış olublar. İki il ərzində biz səbir, dözüm və əzmlə çalışırdıq. Qarşımıza konkret məqsəd qoymuşduq və bizim dostluğumuz məqsədə çatmağı daha da yüngülləşdirdi. Hər ötən gün dostluğumuz daha da dərinləşdi. Ülkərin uğurları məni sevindirirdi, mənimki də onu. Və nəticədə biz qarşımıza konkret hədəf qoyduq. Hər ülkərlə söhbətimiz əsnasında mən hər zaman qeyd edirdim ki, cüksə bal yığmaq çətindir, o isə əksinə həmişə deyirdi ki, çətin olan heç bir şey yoxdur. Bu gün onun uğuru, topladığı 670 bal əlbəttə buna bir sübutdur. Çətin olan heç bir şey yoxdur. Ülkərin xarakterinə gəldikdə onu həm bir insan, həm də çalışqan bir tələbə kimi analiz etmək olar. İnsan xarakterinə baxdıqda ülkər çox yumuşaq, xasiyyətli bir insandır. Ona baxmayaraq mən əsəbi oluram. Bəzi söhbətlərimizdə o həmişə məni yumuşaldır və məni sülhə çağırırdı. Ülkəri əsil dost, sədaqətli dostdur. Ona hər zaman inanmaq olar. Ülkər çalışqan bir şagird olub həm tələbəli illərində, həm də məktəb illərində. Bu gün də Ülkər öz təhsilini uğurla davam etdirir və həmin əzmi, səbri hələ də qalmaqdadır və onu bir növ qiddə etmək də olar. Ülkərin bugünkü səbrinin, əzminin nəticəsi olaraq onun bugün qazandığı uğuru göstərmək olar. Ülkər qəbul imtahanlarında 670 bal toplamaqla prezident təqaüdünə layiq gördü. Bu şad xəbəri isə ona təhsil aldığı orta məktəbin direktora verib. Prezident təqaüdünə düşdüyümü isə oxuduğum 21 saylı orta məktəbin direktoru Zakir müəllimdən öyrənmişdim. Mən universiteti oxumağa başlayandan sonra demək olar ki, bu məsuliyyəti daha çox dərk etməyə başladım. Anladım ki, sən demək, təqaüdə qazanmaq asan, onun məsuliyyətini isə daşımaq çox çətindir. Məsuliyyətli olmalısan və dərsləri yaxşı oxumalısan, əla qiymətlər almalısan ki, prezident təqaüdçüsü adını daşıya biləsən. Və digər təqaüdçülər kimi də həmin məsuliyyəti hal-hazırda dərk edərək mən də buna çalışıram. Dərslərimi yaxşı oxuyaraq bu adı davam etdirmək istəyirəm. Ülkə
Spiker gələcəkdə təhsilini xaricdə davam etdirmək istəyir. O inanır ki, bu onun biliklərini təkmilləşdirməkdə böyük yardımcı olacaq. Gələcək planlarım və məqsədlərim hələ ki çoxdur. Belə deyərdim ki, institutu qazanmağım və prezident təqaüdünə layiq görülməyim hələ bu planların başlanğıcıdır. İnşallah bundan sonra da Qafqaz Universitetinin qırmızı diplomla bitirib öz təhsilimi xaricdə davam elətdirmək istəyirəm. Niyə məhz xaricdə? Çünki mənim sahəm elə bir sahədir ki, yəni dil sahəsidir və bir dilə də yaxşı yiyələnmək üçün mütləq həmin dildə danışan cəmiyyətin arasında olmalısan. Və magistrı da bitirəndən sonra Azərbaycana qayıdaraq öz xalqına xidmət etmək istəyirəm. Universitetində təhsil alan tələbələr ixtisas dərslərinə başlamazdan əvvəl bir il müddətində ingilis və türk dillərini təkmilləşdirmə kursu keçirlər. Bir-birinə səviyyəsinə görə tələbələr qruplara bölünürlər. İlkər ilə Rəna eyni qrupdadılar. Qısa müddətdə mehribanlaşan qızların ortaq məşğuliyyət sahələri də var. Çox sevirlər. Boş vaxtlarında rəfiqələri ilə birlikdə bowling oynamağa gedirlər. Mən boş vaxtlarımda voleybol və şahmat oynamağı çox sevirəm. Adətən universitetdə əgər dərslər çox olmazsa, dostlarımla əyləncə mərkəzlərinə gedirəm və bowling oynamağı çox sevirəm. Mən artıq 4 ildir ki, peşəkar üzgüçülüyü ilə məşğul olam və bowling oynamağı da çox sevirəm. Ona görə də dərslərdən əlavə boş vaxtım olanda dostlarımla bowling salonuna gəlirik və burada çox əyləncəli bir vaxt keçiririk. İnanmaq qələbənin yarısı deməkdir. Verilişimizin bugünkü qonaqları öz gələcəklərinə böyük inam bəsləyirlər. Biz də onlara gələcək həyatlarında uğurlar arzulayır, daha yüksək zirvələr fəth etməyi diləyirik. İnkişaf edən Azərbaycan